Düşmənin texnikası məhv edilməsəydi, atılacaq raket başa düşə bilərdi. Azərbaycan Ermənistanla sülhət etməyən dövlətdir. Ermənistan silahlı qüvvələri şəhərlərimizə zərbələr endirirlər. Oqhazın müxbirinə məlumata görə, bunu hərbi hava qüvvələrinin qərargah rəisi general-mayor İcram Əliyev atəşkəs qərarından sonra cəfədə baş verən hadisələrlə bağlı brifinqdə çıxış edir zamanı bildirib. Onun sözlərinə görə, düşmənin texnikası məhv edilməsəydi, Atılacaq raket başaq da düşə bilərdi. O zaman zərər törədə bilər və xeyl sayda ziyan da yarada bilərdi. Kəşfiyyat məlumatlarına görə Ermənistan xankəndi ətrafında balaca yaşayış mövqeyindən toçquu raketi ilə şəhərlərimizə zərbələr endirib. Kanalımıza abunə olmağı unutmayın.